videoya keçməsən əvvəl kanala abunə olmağı və videonu bəyənməyi unutmayın. Avropa Şurası Parlament Assambleyası Azərbaycanın Avropa Şurasına üzvlüyündən irəli gələn əsas öhdəlikləri yerinə yetirmədiyi qənaətinə gələrək sessiyanın açılışına etiraz edilən Azərbaycan nümayəndə heyətinin etimadnaməsini ratifikasiya etməmək barədə qərar qəbul edib. Axar az xəbər verir ki, bu barədə Aşpanın saytında yayılan məlumatda bildirilib. Qeyd edilib ki, Azərbaycanın azad və ədalətli seçkilər keçirmək qabiliyyəti, hakimiyyət bölğüsü, qanunverici orqanın icra hakimiyyəti qarşısında zəifliyi, məhkəmə hakimiyyətinin müstəqilliyi və insan hüquqlarına hörmətlə bağlı çox ciddi narahatlıqlar qalmaqdadır. Assembly at Dağlıq Qarabağdakı vəziyyəti də misal çəkərək Azərbaycan rəhbərliyinin Laçın dəhlizindən azad və təhlükəsiz keçidin olmamasından irəli gələn çox ciddi humanitar və insan hüquqları nəticələrini etiraf etmədiyini qeyd edib və Assembly-nin sentyabr hadisələrini pislədiyini xatırladıb. Nəhayət, parlamentarlar Assembly ilə əməkdaşlığın olmamasına dair bir sıra misallar gətiriblər. O cümlədən onun monitorinqi üzrə məruzəçilərinin siyasi motivli ittihamlarla saxlanılan şəxslərlə görüşə icazə verilməməsi Assambleyanın qarşıdan gələn prezident seçkilərini müşahidə etməyə dəvət olunmaması, seçkilər və aşpanın digər mürəzəçilərinin ölkəyə səfərlərinin rədd edilməsi və əs. Reglamentdə nəzərdə tutulmuş şərtlər yerinə yetirildikdə Azərbaycan nümayəndə heyəti Assambleyadakı fəaliyyətini bərpa edə bilər, deyə deputatlar bildiriblər. İndi bir dəfə aşpanın hər bir hissə sessiyasının açılış günündə milli parlamentlər öz nümayəndə heyətlərinin etimadnaməsini təqdim etməyə dəvət olunur. Azərbaycan parlamenti olan Milli Məclis 12 nəfərlik nümayəndə heyətinin etimadnaməsini təqdim edib. Bugünkü qərar yalnız Azərbaycan parlament nümayəndə heyətinin səlahiyyətlərinə aiddir. Azərbaycan Avropa Şurasının tam hüquqlu üzvü olmaqda davam edir, məlumatda bildirilib. Qətnamə bu gün 76 lehinə, 10 əleyhinə və 4 bitərəf olmaqla qəbul edilib. G7-dəki Azərbaycanın Aşparda ki nümayəndə heyəti bundan öncə qurumdakı fəaliyyətini dayandırması ilə bağlı bəyanat yaydı.